Biz Roma'da Santa Cecilia'da 13. əsrin sonlarına ait Cavalli'nin Fevqalade freskasının qalıqlarına baxırıq. Kilsə dəhlizinin üzərindəyik və birbaşa 13. əsrin sonlarında insanların nəzər yetirəcəyi freskaya baxırıq və bu son hökm səhnəsidir. Düzdür, bu səcdəgahın qarşısındakı divarda kilsədən çıxarkən gördüyünüz son şey ola bilər. Mərkəzdə Məsihi mandorlada görürsünüz. Bu onun bütün bədənini əhatə edən bir növ ilahi törəmə və ya halodur. O burada yaşamış ruhlar üzərində hakim kimi oturur. Çarmıxa çəkilmənin yaralarını bizim üçün çox aydın şəkildə nümayiş etdirir. Ayaq və əllərindəki dırnaqda meydana gələn dəlikləri, yan hissəsində qanayan yaranı görə bilərik. Məsihin əzabını xatırladır. İndi onun qayıdışı bəşəriyyətin mühakiməsi kimi başa düşülür. O hər iki tərəfdən mələklər və kənarda hər tərəfdən 6 nəfər həvari ilə əhatələnib. Həvarilərlə Məsih arasında daha iki figur var. Məsihin sağında Məryam, solunda isə vəftizçi Yəhya. Yatonun dövründən əvvəldə olmağımız Yatonun 14-cü əsrin ilk illərində nə edəcəyini əvvəlcədən müəyyənləşdirməyə kömək edir. Bu Roma realizmi kimi tanınır. Açıq-aydın Bizansdan borc alır, lakin dünyamızın fiqurları kimi naturalizm hissi yaratmağa görünməmiş maraq meydana gəlir. Bu fiqurların hamısının necə modelləşdirildiyi görünür. Xətlə yaradılmış nazik uzunsov formalar deyil, işıq və qaranlığın istifadəsi ilə yaradılmış həqiqətən monumental formalar var. İşıq və qaranlığın mebildə də çox ardıcıl istifadə edildiyini görürsünüz və işıq onun çox inandırıcı edir. Xətt bir növ perspektivdə əvvəlcədən formalaşmış cəhd kimi çəkilib. Əlbəttə ki, doğru xətti perspektiv deyil, lakin aşağıdan yuxarıya baxdıqda bu bucaqların kainatda necə işlədiyini açıqlığa qovuşdurur. Xüsusilə də həvarilərin oturduqları yerlərdən aydın görünür. Beləliklə, sanki bizi mərkəzdə Məsihə baxan izləyici kimi təsəvvür edirlər. O qədər gözəl olan bu tabloda ritm və xüsusən də rəng baxımından bir növ həssaslıq var. Həvarilərə baxın. Sizdə bənövşəyi mavi, qırmızı mavi, boz mavi, yaşıl rəngə qarşı hərəkət edən boz rəngin daha isti bir çaları var. Beləliklə, rəng təkrarlanmır, sadəcə gözəl görünür. Biz o pərdənin altında üç ölçülü bədən olduğu hissinə qapılırıq. Əgər həvarilərə baxsanız, onların qarınlarını, çiyinlərini, qollarının qıvrımlarını örtən pərdələri görə bilərsiniz. Bizə qədim Romadan bəri görünməyə monumental fiqurları xatırladır. Bir növ simvolik bədən olan ruhani təsvirdən ölçülü bədənə keçid bu fiqurların göstərilmə üsulu tərzi ilə yaşadığımız bədənlər arasında yaxınlıq hissinin olduğunu düşünmək maraqlıdır. Eyni zamanda hiss etdiyimiz insanı duyğuların. Vəftizçi Yəhyanın fiquruna baxsanız, əllərini duada birləşdirdiyini, qaşlarını çatdığını, alnında qırışlar olduğunu və Məsihə doğru baxdığını görərsiniz. Bu fiqurlarda əsl fərdilik hissi və Məsihə baxan insani duyğular var. Amma bunlar hələ də açıq aydın Bizans ənənəsindən irəli gəlir. Məsihin üzünə baxsanız, Konstantinopol və Rivanadan olan mozaikaya baxmış hesab olunarsınız. Bu an 1200-ci illərin sonunda, 1300-ci illərin başlanğıcında qaçılmaz naturalizmi hiss edirik. Əlbəttə, Katalini bunun gələcəyini bilmir. Bu bizim arxa planımızdır. Buna baxmayaraq, bu cür rəsimləri Pisano'nun heykəlləri və ya bəlkə də Cimabue əsəri ilə birlikdə görə bilərik. Nəticədə intibah dövrünə doğru gedirik.